Nureli İlgeliyev, Arkadağ şəhəri, Baxtın şəhəri. Geçmişə, gələcəyə ruhun yatıdır. Arkadağ şəhəri, Baxtın şəhəri. Xalqımızın bir qərarlıq baxtıdır. Arkadağ şəhəri, Baxtın şəhəri. Vatanışqı yaşayanır bugünnü. Baxtı yarlıq ruhaçlıq var bugünnü. Bilbirlər tayraşıya bağı gülünü. Arkadağ şəhəri, Baxtın şəhəri. Günüş nuru deyin saçıp yalqımı, Görmene göz gerek senin görkünü. Gözülüğün hayran ettiği her kimi arkada şehre baktın şehri. Kalbimi coşturuya feyil bağların, asuda parahat gödül şağların. Gelce önemli uzun yolların arkada şehirli baktın şehri. Üzüşlere beslep her günü ayı, anam bilen bariyaz gelceğe sarı. Yurdunu dörüdün cennet ucayı arkada şehri baktın şehri.